Fransada parlament seçkilərinin birinci turunun ilkin nəticələri açıqlandıqdan sonra ölkədə kütləvi nümayişlər başlayıb. Bir sıra şəhərlərdə Ultrasağ Milli Birlik Partiyasının çox səs toplamasına qarşı etiraz aksiyaları keçirilib. Paytaxt Parisdə səs vermənin nəticələrindən narazı olan vətəndaşlar Respublika meydanına toplaşıb. Parisdəki nümayişdə 8000-ə yaxın adam iştirak edib. Bir qrup aksiya iştirakçısı etiraz əlaməti olaraq tullantı qutularına od vurub, mağaza vitrinlərini sındırıb.